Tibbi Yardım Xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilən Kamandar Əliyevə qapalı kəllə-beyin travması təpə nahiyəsinin çox sayılı çapılmış yaraları diaqnozu qoyulub. Həkimlər xəstənin vəziyyətinin orta ağır olduğunu deyirlər. Zərər çəkənin sözlərinə görə naməlum şəxslər ona hücum edərək içərisində 25 min dollar olan çantanı aparıblar. Faktla bağlı polis araşdırmalara başlayıb. İki nəfər hücum edib mənə yerə yıxıb. Başıma dəmirlə, ağır alətlə dəmir səsi verirdi, ondan bir döyə işlədilər. Sumkanım əlimi bırakmaq istəmirdim. Əlimi dartıb başıma vurub qaçdılar. Hərəsi biz vurdum arxalarla, başım gicələnə gördüm hərəsi nə tərəfə, ha tərəfə qaçmaqlarını. Bir ayrı-ayrı səmətlərə qaçdılar. Ağır vəziyyətdə xəstə gətirilmişdir. Xəstəyə ilkin tibbi yardım göstərilmiş, yaraları birincidə işlənilmiş. Hazırda sonraki müalicə üçün şöbəyə yerləşdirilmişdir. Gəncə şəhər sakini tikintidən yıxılıb, 36 yaşlı şəhər sakini Anar Məmmədov bugün saat 19 radələrində ağır vəziyyətdə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Həkimlərin müdaxiləsi ilə